Azərbaycan Yazıçılar Birliyinin Sumqayıt bölməsi və Heydər Əliyev Mərkəzinin birgə təşkilatçılığı ilə Azərbaycan Yazıçılar Birliyi və Azərbaycan Jurnalistlər Birliyinin üzvü, şair, yazıcı, publisist Güləmail Muradın 2-ci Qarabağ müharibəsi şəhidlərinin həyat və döyüş yolundan bəhs edən Vətən uğrunda Zəfərnamə kitablarının təqdimat mərasimi keçirilib. Öncə şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan Yazıçılar Birliyi Sumqayıt bölməsinin sədri Gülnarə Cəmaləddin tədbir iştirakçılarını salamladıqdan sonra bugünkü tarixi zəfəri millətimizə yaşadan şəhidlərimizi hörmətlə anıb, qazilərimizə və Ali Baş Komandan İlham Əliyevə minnətdarlığını bildirib. Tədbirdə digər çıxış edənlər belə tədbirlərin keçirilməsinin əhəmiyyətindən danışaraq təşkilatçılara təşəkkürlərini bildiriblər. Sonda söz Güləmail Murada verilib. O da keçirilən tədbirin əhəmiyyətindən danışıb. Mən hər vaxt şəhidlərimizdən, milli qəhrəmanlarımızdan yazmışam. Necə ki, aprel döyüşləri olub, Tovuz döyüşləri olub, günlük əməliyyatı olub, onların da milli qəhrəmanlarını şəhidlərimizdən yazmışam. Bugün də 44 günlük vətən müharibəsi və şəhid olanlarımızdan, milli qəhrəmanlarımızdan, vətən müharibəsi qəhrəmanından yazmışam Azər Yusifli'dən və 51 şəhidimizdən onlar haqqında döyüş yollarından getdiyi, işğal olmuş torpaqlarımızda bayraqlarını saçdığı günlərdən yazmışam. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.